Yengeç bürcü 8 yanvar 2026-cı il. Darıxmağa vaxt olmayacaq. Gün çoxlu maraqlı hadisələr gətirəcək. Ulduzlar sizin tərəfinizdə olacaq və onların dəstəyi sayəsində çoxdan planlaşdırdıqlarınızı həyata keçirə və ya maraqlı bir ideya ortaya qoya biləcəksiniz. Bir vaxtlar sıx ünsiyyətdə olduğunuz, sonra isə müxtəlif səbəblərdən əlaqəni kəsdiyiniz insanlar qəfil özlərini xatırlada bilərlər. Məlum olacaq ki, yenidən bir-birinizə deyəcək sözünüz, paylaşacaq mövzularınız var. Qeyri-adi təkliflərdən, maraqlı tədbirlərdə iştirak imkanlarından imtina etməyin. Sonradan gəlir mənbəyinə çevrilə biləcək yeni bir hobbi də məhz bu cür yarana bilər. Buğa bürcü 8 yanvar 2026-cı il. Günün əvvəlində, hətta bu şənbədən xüsusi heç nə gözləməyən buğaları belə xoş sürprizlər gözləyir. Uzaqdan sevindirici xəbərlər gələ, onların ardınca maraqlı təkliflər ortaya çıxa bilər. Ünsiyyət dairəsini genişləndirmək, haqqında əvvəllər çoxlu müsbət sözlər eşitdiyiniz insanlarla tanış olmaq imkanı yaranacaq. Romantik maraq da istisna deyil. Ulduzlar bugün başlayan münasibətlərin ahəngdar inkişaf edəcəyini vəd edir. Əkizlər bürcü 8 yanvar 2026-cı il. Əgər xoşunuza gəlməyən bəzi işləri təxirə salmasanız, günün birinci yarısında onlarla kifayət qədər tez başa çıxa biləcəksiniz. Bu işdə yeni tanışlıqlar və ya son vaxtlar az ünsiyyətdə olduğunuz insanlar sizə kömək edə bilər. Ortaq qayğılar sizi yaxınlaşdıracaq və etibar edilə bilən birinin yanında olması xoş hisslər yaradacaq. Şənbə təhsil, özünün inkişaf və dünya görüşünü genişləndirmək üçün geniş imkanlar açır. Hətta nəzəri cəhətdən faydalı ola biləcək məlumatları belə tez qavrayacaqsınız. Bəzi əkizlər gözlənilməz mənbədən işlərinə yarayacaq dəyərli informasiya əldə edəcəklər. Xərçəng bürcü 8 yanvar 2026-cı il. Günün əvvəlində qərarlar vermək və gələn həftə həyata keçirəcəyiniz planlar qurmaq olar. İntuisiya son günlər sizi narahat edən bir suala cavab tapmağa və ya bundan harada səhvə yol verdiyinizi anlamağa kömək edə bilər. Ancaq planları dərhal reallaşdırmağa tələsməyin. Böyük ehtimalla sizə kiminsə dəstəyi lazım olacaq. Ona görə də əvvəlcə müttəfiqlər axtarmaq daha məqsədə uyğundur. Bu rolu köhnə dostlar və ya yaxın insanlar daha yaxşı yerinə yetirə bilərlər. Şir bürcü 8 yanvar 2026-cı il. Əgər tənbəllik etməsəniz, bugün çox şeyə nail ola bilərsiniz. Günə daha çətin işlərdən və ya sizi əvvəllər çıxılmaz vəziyyətə salan məsələlərdən başlamaq məsləhətdir. Ulduzlar isə kifayət qədər enerji, qətiyyət və çeviklik vəd edir. Buna görə də keçilməz maneələrlə rastlaşmayacaqsınız. Maliyyə baxımından da günün başlanğıcı uğurlu olacaq. Köhnə bir borcun qaytarılması və ya sərfəli bir razılaşma təklifi mümkündür. Lazımsız bir əşyanı satmaq qərarına gələn şirlər də uduzmayacaqlar. Qız bürcü 8 yanvar 2026-cı il. Günün əvvəlində daxili tarazlığı qorumaq bir qədər çətin olacaq. Hətta sadə işlərə başlasanız belə istədiyiniz nəticə dərhal alınmaya bilər. Gözlənilməz gecikmələr və xırda səhvlər mümkündür. Kömək etmək istəyənlər isə bəzən daha çox çətinlik yarada bilərlər. Zaman keçdikcə müsbət meyllərin təsiri artacaq. Gün ortadan sonra vəziyyətin yaxşılaşdığını hiss edəcək. Ulduzların dəstəyinin yeni imkanlar açdığını görəcəksiniz. Kiçik pul daxil olmaları, hədiyyələr və xoş sürprizlər mümkündür. Tərəzi bürcü 8 yanvar 2026-cı il. Günü faydalı bir işə həsr etsəniz çox uğurlu keçəcək. Həm özünüz, həm də başqaları üçün xeyirli işlər görə bilərsiniz. Yaxınlarınızdan və ya tanışlarınızdan kimsə kömək istəsə, imtina etməyəcəksiniz. Ümumilikdə bugün başqalarının problemlərini həll etmək üçün əlverişlidir və bu proses sizə dəyərli təcrübə qazandıracaq. Bununla yanaşı, xoş görüşlər üçün də vaxt tapılacaq. Köhnə dostlarla və ya qohumlarla görüşmək sizə xoş anlar yaşadacaq, həm də faydalı məsləhətlər qazanacaqsınız. Əqrəb bürcü 8 yanvar 2026-cı il. Bugün nə planlaşdırmışsınızsa, ehtiyatla hərəkət etməyi unutmayın. Risk və kəskin təəssüratları sevən əqrəblər üçün bu çətin ola bilər. Amma şənbə kifayət qədər müsbət anlar gətirəcək və ümumi əhval-ruhiyyə yaxşı olacaq. Çətin işləri tək başına görmək məcburi deyil. Köhnə dostlardan və etibar etdiyiniz insanlardan kömək istəsəniz, işlər həm asan, həm də daha xoş keçəcək. Ailə daxili sevindirici hadisələr və münasibətlərin yaxşılaşmasına doğru ilk addımlar mümkündür.
Ox atan bürcü 8 yanvar 2026-cı il. Müsbət meyllərin təsiri həyatın bir çox sahəsində açıq-aydın hiss olunacaq və gün ümumilikdə uğurlu keçəcək. Qarşıya mühüm məqsəd qoyan ox atanların ona çatmaq şansı yaranacaq. Kiçik çətinliklər olsa da onları tez aradan qaldırmaq mümkün olacaq. Bugün maliyyə məsələlərinin həlli üçün də münasibdir. Hətta kommersiya sahəsində uzaq olan ox atanlar belə sərfəli razılaşmalar bağlaya, əlavə gəlir mənbəyi tapa bilərlər. Oğlaq bürcü 8 yanvar 2026-cı il. Bugün intuisiyanıza güvənmək xüsusilə vacibdir. Onun işarəsi məntiq və sağlam düşüncədən daha faydalı ola bilər. Xüsusən də yeni bir işə başlayan oğlaqlar üçün. Gözlənilməz və cəsarətli ideyalar yarana, az sonra isə onları həyata keçirməyə kömək edəcək insanlar peyda ola bilər. Ailə daxilində ciddi fikir ayrılıqları gözlənilmir. Yaxınlarla münasibətlər asan qurulacaq. Bu fürsətdən istifadə edərək əvvəllər mübahisə doğuran mövzuları müzakirə etmək və hamını qane edən həll yolu tapmaq mümkündür. Dolça bürcü 8 yanvar 2026-cı il. Şənbə səhəri bir neçə xoşagəlməz sürpriz gətirə bilər. Çətin məsələləri tək başına həll etməli, başqaları üçün məsuliyyət daşımalı ola bilərsiniz. Hətta kimsə kömək etmək istəsə belə şərait buna imkan verməyə bilər. Amma ruhdan düşməyin. Vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək. Günün ortası həm sevindirici xəbərlər, həm də dəyərli ideyalar gətirəcək. Bəzi dolçalar əvvəllər buraxdıqları səhvləri düzəltmək, işlərində qayda yaratmaq və həyatını yüngülləşdirmə imkanı tapacaqlar. Balıqlar bürcü 8 yanvar 2026-cı il. Tələsmək lazım deyil. Günün birinci yarısında vacib işlərə girişməmək, ciddi məsələləri tək başına həll etməyə çalışmamaq daha yaxşıdır. Bu vaxt istirahət və güc toplamaq üçün daha uyğundur. Ona görə də sadə və yormayan məşğuliyyətlərə üstünlük verin. Yaxınlarınız sizə məmnuniyyətlə yoldaşlıq edəcək və bu vaxtınızı daha xoş keçirəcək. Sakitlik və rahatlıq sizə günün ikinci yarısında baş verəcək xoş dəyişikliklərə hazır olmağa kömək edəcək.